İndi isə daha ətraflı. Birinci vitse prezident Mehriban Əliyeva rəsmi Instagram hesabından Novruz bayramı münasibəti ilə paylaşım edib. Əziz həmbəvətənlər, sizi səmimi qəlbdən təbrik edir. Hər birinizə möhkəm can sağlığı, sevinç, saadet və uzun ömür arzulayıram. Təbrikələrə və xoş arzulara görə hər kəsə minnətdaram. Sevginizə, səmimiyyətinizə, hörmət və diqqətinizə görə çox sağ olun. Qoy təbiətin oyanması və yenilənməsinin rəmzi olan bu bayram hər birinizin ocağına sağlamlıq, qarşılıqlı anlaşma və əminlik həmdlik gətirsin. Allah vətən uğrunda həlak olmuş bütün şəhidlərimizə rəhmət eləsin. Onların doğmalarına və yaxınlarına dözüm və səbir versin. Uca Tanrı mərhəmətini xalqımızdan heç zaman əsir gəmsin. Dərin hörmət və sevgilərlə sizin Mehriban deyə paylaşımımda qeyd olunur.